Ənvər Həsənovu mən ilk dəfə Uşaqlığın Son Gecəsi filmində gördüm. Ağlıma belə gətirmirdi ki, özüm aktrisi olacağım və belə bir zaman gələcək ki, mən onunla Azərbaycan Film Kinostudiyasının dəhlizində rastlaşacağım və biz bir yerdə Azərbaycan Film Kinostudiyasının aktyorluq şöbəsində çalışacağıq. Çox istiqanlı insandır, yerini bilir, hər kəsin dilini bilir. Hər kəsi öz dilində danışdırmağı bacarır. Və günlərin birində mən onun həyat yoldaşı ilə də tanış oldum. İkisi ilə bir yerdə biz qastrola getdik. Həyat yoldaşı Memnat xanımla biz Moldovada Azərbaycan film günlərində yaxından tanış olduq. Və istər-istəməz səyahət zamanı insan insanı daha yaxından tanıyır. Memnatla o qədər şəkil çəkdirdik. O qədər səmimi qızdı, səmimi insan idi ki. Və mən onların ailəsinin səmimiliyinə heyran qalmışdım. O mənə dedi ki, biz hər il gedirik Şamaxıya qış aylarında, orada istirahət eləyirik. Bizim bir gidimiz vardı, Moldovada bir xanım. Həmişə deyirdi ki, mən hələ belə ideal, yəni ər arvad bu qədər bir-birlərinə yaraşan belə cütlük görməmişdim. Çox təəssüflər olsun ki, mən eşidəndə o faciəni gözlərinə inana bilmədim. Yəni, o hadisə olandan sonra insan təkləşmək istəyir, tənha hiss edir, atılmış hiss edir, təcrid olunur. Təbii ki, o anlarda onun sənət yoldaşları yanında oldular. Hüzurunda da iştirak elədik, sonralar evlərinə də getdik. Ancaq ala bilir o hansı məşəqqətlərdən keçib. Hansı əzablardan keçib. İnsanın yanında nə qədər adam olsa, nə qədər dəstək olsa, o içindəki yara var, ona vaxt lazımdır. Heç kim kömək eləyə bilməz. Hətta ən yaxın adamlar da kömək eləyə bilməz. Ənvəri yaşadan Memnatın yadigarıdır, yeganə övladlarıdır. Ənvəri yaşadan onun yaradıcılığıdır. Çəkildiyi filmlər, oynadığı obrazlardır, Memnatın oynadığı obrazlardır. Və mən Ənvərə nə deyim, möhkəm can sağlığı arzu edirəm. Məndə Müminatla bağlı, Ənvərlə bağlı çox şəkillər var. İnanırsam, o şəkilləri açıb baxmamışam, baxa bilməmişəm. Mən istəyərdim birinci növbədə ki, Ənvər özünü çox yaxşı hiss eləsin və onda yenə də yaradıcılıq eşqi yaransın və yenə də o çəkilmək istəsin və əgər bizə bir rol tələb, bu vaxta qədər mən çəkilməmişəm ona, tərəf müqabili olmamışam. Amma bu yaşımda Ənvərlə böyük məmniyyətlə tərəf müqabili olardı. Mən də böyük məmniyyətlə belə bir gözəl insanla əlbir çəkilərdim. Ancaq çox təəssüflər olsun ki, indi ssenarilər bizim yaşına uyğun yazılmır, yoxdur, nə deyək. Vaxt dəyişib. Biz sənətçilərimiz hamısı dünyasını dəyişib. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bütün o gözəl sənətçilərimiz, indi baxsan kim qalıb? 4-5 nəfər adam qalmış.